Hə. Dünənləri YouTube-a baxırdım. YouTube-da bir nəfərin videosu mənim qarşıma çıxdı. Bir müğənni ilə. Özü də Qara Moruq mahnısını oynayırlar. Hamı da bilir ki, mən oxuyuram birinci yəni. Deyəcək də söz atırsan, ya söz atıram. Mənim işim müğənni ilə deyil. Bir dənə komment gözümə sataşdı və dedi ki, bura gələn müğənnilər də hamısı bu oğlandan xoşu gəlir. İstədim mən də ora cavabında yazım ki, bayaq olunmalıydı bu, gecikdiniz. Hə, qoyacaqsınız danışmış, çıxardım sizi səhnəyə. Hə, mən də istədim deyim ki, oğlanın, mən birinci danışırdım burada, mən birinci videolar çəkdim, onu dəbə saldım, düşdü trendə. Trenden düşəndən sonra da ki, Virgin adını çəkmək istəmirəm, o dərəcə zəhləm gedir o vircdən. Bu, belə birdən-birə buna oldu, bu özgüvən gəldi buna.